Mən Səlyan rayon sakini Zavadov Seymur Məhəmmədoğlu. Demək, mənim evimə radikal dinin üzvləri gəlib, məndən radikal dinə qoşulmağımı tələb elədilər. Öz demək, qaynımla qaynatam. Mən imtina eləmişəm ki, mənə lazımdır. İki evladım var, 15 yaşında, biri 13 yaşında. 15 ildə ailəli olmuşam. Mən imtina elədim. Demək, 2020-ci il, yayın 7-ci il, 1-ci ayda. Demək, gəlin mənim ev, sərsugunda gəlin mənim evimə. Ailə üzvlərim evdə olala, oradadılar evdə. Nə qədər çalışdım, nə qədər elədimsə, yoldaşımı geri qaytara bilmədim. 2 ay keçdi. 2 aydan sonra Səlyan rayon məhkəməsinə şikayət verdim, boşanmaq üçün. Məhkəmə işimə baxarkən, yəni orada uşaqlar 15 yaşı, 13 yaşı olduğuna görə hakim dedi ki, uşaqların iridir, yaşları çoxdur. Uşaqlar nədir, harada desələr, qallığı ya atana ya anana orada qalmalıdırlar. Uşaqlar danışdırdılar, uşaqlar dedi ki, biz atamızla qallığı. Yəni ananın heç bir 5 ayda atıb çıxıb getmişdi. Maraqlanmırdı uşaqlarla. Hakim dedi ki, su qəyyumluq şöbəsinə verirəm ki, uşaqlarla maraqlansınlar, araşdırsınlar. Mənə çağırdılar Səlyan rayon icra hakimiyyətinə, qəyyumluq şöbəsi maraqlandı bizi ilə. Yəni orada uşaqlar dindirildi. Uşaqlar nə qədər elədilərsə, uşaqlar dedi ki, biz atamızla qalmalıyıq. İcra nümayəndələrinin, icra hakimiyyətinin əlində sənədləri var ki, qəyyumluq şöbəsinin ki, psixoloğun ki, uşaqlar atada qalmalıdır. Məhkəməyə gedərkən məhkəmənin şikayət elədilər, qarşı tərəf şikayət elədi məhkəməyə ki, bu məhkəmə başqa, bunların adamıdır. Məhkəmə hakimini dəyişdilər. Məhkəmə baş tutdu, o ki, məhkəmə gedərkən mənə məlum oldu ki, bunlar qarşı tərəflə məhkəmənin hakimi Ağarca Səmədov. Qarşı tərəflə qabaqcadan razılaşaraq bunların xeyrinə qətnamə çıxartdı. Mənə orada dedi ki, mən etiraz elədim, mənə dedi ki, şikayət verərsən, apellyasiya məhkəməsinə, dedim, verəcəm. Orada hakim mənə dedi ki, elə yazmışam ki bunu, apellyasiya məhkəməsi sənin işinə baxmayacaq. Verdim, elə də oldu, apellyasiya şikayəti baxan olmadı. Oradan verdim Ali Məhkəməyə. Ali Məhkəmədə işimə baxmadılar. İndi hal-hazırda işimiz icradadır, uşaqlar anadan imtina ediblər. Ki, bizə belə ana lazımdır. Əlimdə uşaqların video yazıları var ki, bizi anamıza versələr, özümüzə qəsd eləyəcək. Uşaqların anadan imtina ediblər. Qarşı tərəfdə uşaqlarımı danışdırdılar, ədliyyə şöbəsində danışdırdılar. Uşaqlar dedi ki, anamızı istəmirik. İkinci dəfə gələ çağıracaqlar, yəni ki, gətirərsən uşaqları. Yəni, belə ki, mənim işimə baxan yoxdur. Hara, apellyasiya məhkəməsinin sədrinə yazdım, Ali Məhkəmənin sədrinə yazdım. Ailə uşaq qadın problemləri komitəsinə yazmışam dəfələrdə. İnsan hüquqlarını yazmışam, komitəyə yazmışam. Yəni, mənim işimə baxmırlar. Hamısı deyir ki, məhkəmə azad qurumdur, biz qarışa bilmərik. Siz bildirirsiniz ki, həyat yoldaşınız radikal dini qurumlara qoşulub. Bəli, bəli. Yəni, bunu hansı əsaslarla bilirsiniz? Yəni, bəli. Sübut var mı əlinizdə? Mən telefonda tutmuşdum, mənim barəmdə, uşaqlarım barəmdə şəbəkəyə məlumatlar verirdi. Tutmuşdum telefonda. Sonra uşaqlarım, o, mənim qızım, demək, rəssamdır, istedadlı rəssamdır. Uşaqları qoymurdu şəkil çəkməyə. Cırırmış, məndən xəbərsiz, məndən gizlin ki, şəkil çəkmək Allaha məxsusdur, şəkil çəkmək Allaha məxsusdur, yaradmaq Allaha məxsusdur, şəkil çəkməklə. Ancaq gedinlə ərəb dilini öyrənginə. Ha, belə. Bu faktları siz məhkəməyə bildirdiniz mi? Məhkəmə bildirmişəm. Məhkəmə, yəni, baxmadı şimdi. Araşdırmadı. Araşdırmadı. Hətta məsələn dövlət orqanları bilirlər ki, nədir, nədir bu məsələ ilə bağlı məlumatları var.
Məhkəmə deyirlər ki, azad qurumdur. Biz məhkəmə işinə qarışa bilmərik. Hansı dövlət, əlavə dövlət qurumlarına bu barədə məlumat vermişsiniz? Mən dövlət deyəndə ki, bu Salyanın icra hakimiyyəti yəni yanında olmuşam. İclas keçirdik biz üçün. Orada nə qədər çalışdı ki, bu ananı evinə qaytarsın, ailəsinin üstünə qaytarsın. Nə qədər də mümkün olmadı. Dedi, biz bu dinlə məşğuluq, dinlə məşğuluq. Mən əsas din lazımdır. Mən ailə soran problem işidir. Yəni soran işidir ailə. Qardaş konkret olaraq, hansı dini və hansı təriqət? Demək, Vahabi dinidir. Vahabi dinidir. Vahabi dinidir. Qardaşına orada sual verdilər ki, icra hakimiyyətində ki, bu yola sən çəkmişsən bunu. Dedi, bəli, mən çəkmişəm. Yəni icra hakimiyyətində bu sorğu sual oldu. Ki, yəni icra hakimiyyəti sevindiyim müəllim sağ olsun. Çox gözəl insandır. Yəni çalışdığı nağd elədi ki, dedi, yalvarıram sənə, at o dinini, dini. Ged uşaqların üstünə, ged ailənin üstünə. Dedi, yox. İndi konkret olaraq ortada məhkəmə qərarı var. Bəli. Sizin zərərinizə olan Yüksək Məhkəməsinin qərarı da Ali Məhkəmənin qərarı. Yəni qərar qüvvəyə minib, artıq icraya yönəlib. Bəli. Sənədlərə baxıb belə olur. Ali Məhkəmənin qərarı icra olunmalıdır. Bəli. İcra şöbəsi. Bəli. Amma bir məsələ də var ki, uşaqlar müəyyən vaxta gedir. Bəli. Bundan sonra nə etmək istəyir? Hal-hazırda uşaqlar kiminlədir? Uşaqlar mənim yanımda qalır. Demək 19 aydır uşaqları mən saxlayıram, qayğı göstərirəm həkimlərinə, yəni dava dərmanına, yəni nə problemli olsa qayğısına qalıram. Məktəbi dərsləri ilə məşğul olam. Yəni hər tərəfli də, yəni atıyam mən. Mən evladım. Şərait necədir? Yəni sizin uşaqlara baxmaq şəraitiniz necədir? Ananın uşaqlara demək, baxmaq şəraiti necədir? Gəlib evimə baxıblar, qəyyumluq şöbəsindən nümayəndələr. Evim yəni hər şey qaydasındadır. Uşaqlarımın ayrıca otaqları, kravatları, şkafları, tumaçıqaları. Evdə hər şəraitim var, hamısı yerindədir. Gəldilər, bəyəndilər. Yəni getdilər. Getdilər ana da yəni ki, dədə saxlamır evində, qardaş da saxlamır evində. Bir də ev göstərdilər ki, güya ki burada kirayədə yaşayır ana. Yəni işi yox, gücü yox. Yəni belə bir şəraiti yoxdur ananın. Ana da məhkəmədə orada yazdırıb ki, güya ki mənim şəraitim var, mən yəni ki uşaqlara baxmağım münasibdir. Ata uşaqlara baxa bilmir. Va belə. Uşaqların konkret son fikri nədir? Uşaqların son fikri mənim yanımda qalmaqdır. Uşaqlarım əsəb keçirdilər. Hal-hazırda bir dəqiqə Bakı şəhərinə göndərmişəm. İsrənindən 2 gündür Bakı şəhərində. Demək 10 gün, mən 15 gün müalicə almalıdır. 3 də həkimə gedir uşaqlarım. Psixotravmalı bunlar. Bunu dövlət orqanlarında demişəm. Bu icra hakimiyyətinə demişəm, qəyyumluq şöbəsinə ki, mənim uşaqlar məktəbə getmək istəmirdilər uşaqlarım ki, qaçırdarlar bizi, qorxurdular. Bir dəqiqə hal-hazırda Bakı şəhərində müalicə alırlar uşaqlarım. Bir də yəni mənim xəbərim olmadan özləri video çəkiblər ki, video görüntüləri var. Hal-hazırda mənim yəni özümdədir. Mən onu elə bir orada uşaqlar deyirlər ki, bizi əgər anamıza məcbur versələr, özümüzə qəsd eləyəcəyik. Eləncək ananla yaşamaqdansa, ölmək ondan yaxşıdır. Siz həmin videonu aidiyyəti qurumlara təqdim etmişsiniz? Mən onu demək, Dövlət Təhlükəsiz Xidmətinə göndərmişəm. Bahar xanıma göndərmişəm, Ailə Qadın Uşaq Problemləri Disiplinasiya Komitəsinə. Ali Məhkəməyə, bu məhkəmə prosesində qabaq, Ali Məhkəməyə göndərmişəm. Yəni, mənim işimə baxmırlar. Bu videonu da öz pastır eləyiblər, nağarıblar. Yəni, belə. Mənim adım Cavadov Məhəmməd Seymər oğludur. Mən sizə anamla atamın boşanması haqqında müraciət etmək istəyirəm. Əvvəlki məhkəmələrdə psixoloqlar mən fikrimi bildirdim ki, mən atamla qalmaq istəyirəm. Psixoloqlar isə bunu təsdiq edərlər. Əksinə, hakimin qərarı isə uşağın anada qalmasının daha doğru olacağını, ananın varlığını heç sənə əvəz edə bilməyəcəyini dedi. Mən həmişə anamla evdə təşkil almaqdan qorxmuşum. Mən Cavad tutam, Seymon qızı, 14 yaşım var. Mən anam ilə atamın boşanması haqqında məhkəmə qərarına narazılığımı bildirdim. Atam hər şeyi alıb evə gətirdi, yəni biz çətinlik görmürdük. Buna baxmayaraq
Anam evden çıxıb getirir. Uşaqlığımızdan bəri bizə ancaq şiddət göstərdi, vırırdı, döyürdü. Rəsim çəkirəm, əl qabiliyyətim var. Götürür mən şəkillərimi cırkinəm, yaradmaq, şəkil çəkmək, adam şəkil çəkmək Allaha məxsusdur. Mənə indi ana lazım deyirəm.